Qarabağda faydalı qazıntı yatağlarının, xüsusilə Qızılbulaq, Qızıl və Dəmirli Mis Molibden yatağlarının qanunsuz istismarına etiraz olaraq ekofəallar və qeyri-hökumət təşkilatları təmsilçiləri Şuşa şəhərində Laçın Xankəndi yolunda aksiyanı davam etdirir. Bugün aksiyanın 57-ci günüdür. Sülh məramlılara və Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus avtomobillərin Laçına maniyyəsiz keçidi bugün də təmin edilir. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıdadır. Salam Elnur, buyur, eşidirik səni. Salam Kazım, bir daha hər vaxtınız xeyirli olsun. Bəli, artıq 57-ci gündəyik. 57 gündür ki, Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları səngimək bilmir, davam edir. Hazırda biz aksiyanın keçirildiyi Laçın istiqamətində dayanmışıq və aksiya iştirakçıları hazırda nahar edirlər. Burada nahar fasiləsidir. Amma yolun hər iki istiqamətində üç rəngli bayrağımızı saxlayan iştirakçılar dayanır. Həm Xankəndi, həm Laçın istiqamətində elə kadrlardan görürsüz. Aksiya iştirakçıları hazırda nahar edirlər, xüsusi qablaşdırılmış yemək paketlərini alıblar və burada bildirim ki, həm səhər, nahar, şam yeməkləri, bundan başqa əlavə qidalar təklif olunur iştirakçılara və bu İctimai fəalların özlərinin təşkil etdiyi nahar çadırı var qarşıda və geridə qalan bağlantılarımızda ötən günlərdə bununla bağlı sizə geniş məlumat vermişdik və nahar fasiləsi bitdikdən sonra yolun hər iki istiqamətində yenidən şuarlar səsləndirəcək. Ümumiyyətlə, aksiyanın keçirildiyi yerdən avtomobillərin keçidini də biz müşahidə etdik. Gün ərzində ümumilikdə 50 avtomobilin keçidi reallaşdı və onlardan 6-sı elə səhərin ilk avtomobil karvanı oldu ki, Xankəndinin Laçın istiqamətinə hərəkət etdi və onların içərisində ümumilikdə 15 erməni əsilli vətəndaş vardı. Avtomobillər Beynəlxalq Qızılxaç Komitəsinə məxsus avtomobillər idi. Digər yerdə qalan avtomobillər isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə məxsus təminat, təchizat və minik avtomobilləri oldu və humanitar yükləri daşıyan ümumiyyətlə humanitar məqsədli keçidlərin aksiya iştirakçıları təmin edirlər burada avtomobillərin keçidini və mən Elçindən xahiş edim, başqa bir məqama da diqqət çəkmək istəyirəm. Əgər kadrlardan görürsünüzsə, burada həm daxili qoşunların, xüsusi təyinatlı qüvvələrinin hərbiçiləri, həm də şərəfli Azərbaycan polisi dayanır və 24 saat onlar da elə aksiya iştirakçıları ilə bərabər burada xidmət aparırlar və onların misiyası iştirakçıların təhlükəsizliyini təmin etməkdir və bu yolda da onlar burada xidmət aparırlar. Və tələblər isə dəyişmir ümumilikdə, tələblər ərazilərimizə törədilən ekoloji cinayətlərin, yaşıl terrorun dayandırılmasıdır. Ümumiyyətlə, bu günə qədər, aksiyaların başladığı bu günə qədər 240-dan artıq burada keçid reallaşıb vətəndaş sayını mən sizə bildirmək istəyirəm. Yəni, onlar erməni əsilli vətəndaşlardır. Onların keçidi üçün tam şərait yaradılıb. Ümumiyyətlə, yüzlərlə, mindən artıq avtomobilin keçidi təmin olunub və o avtomobillər sırasında həm Beynəlxalq Qızılxaç Komitəsinin, həm Rusiya Sülhməramlı kontingentinin, həm də təcili tibbi yardım avtomobilləri var ki, onların keçidi üçün şərait yaradılıb. Bu da aksiyanın dinç xarakter daşımasından xəbər verir. Bəli, nahar fasiləsindən sonra yolun hər iki istiqamətində yenə iştirakçılar toplaşacaq və tələblər rəli sürüb şuarlar səsləndirəcəklər. Kazım, hələ ki gün ərzində baş verənlər bunlar idi. Qarşıdakı xəbər saatlarımızda daha ətraflı məlumatları əldə edib sizinlə bölüşməyə çalışacaq. Bizdən hələlik bu qədər, sözü yenidən sizə veririk. Kazım. Çox sağ olun, Elnur, ətraflı məlumata görə.